Instagram'da Aydın. Necə eləyirik? Bəli. Səni şəkil bir qoyacağıq. Tamaşaçılar, izləyicilər girəcək ora, həmin zaura. Müqavilə bağlayacaqsan bizlə. Dünən baxdıq, Gülyaz Gülənax bacılar müqavilə bağladılar. Əgər onlar tək çıxsalar 3000 manat pul verəcəklər bizə. Cərimə olaraq. Bəli. Sən də 3 ay müddətində sükan arxasında əyləşməyəcəksən. 3 ay. 3 ay tamaşaçılarımız əgər desə ki, doğrudan da Orxan sükan arxasında 3 ay əyləşməsin, ona əməl edəcəksən. Yox, əyləşdi, o alınmayacaq. Biz əyləşməyini istəyirik. Yəni, əyləşməməyini istəyirik. Orxan Babazadə 3 ay sükan arxasında əyləşsin, yoxsa əyləşməsin? Əyləşməsin. Müqavləyə qol çəkməlisən. 2 nüsxədir. Bir tanış olaydın da. Yox, layiq. Oxu bir dənə, oxu. Daha pulsa problem edir. Pul varsa deyil, problem deyil, verəcəm. Orxan, deməli, səni sükan arxasında kim görsə, dostlar, kim görsə Orxan Babazadəni sükan arxasında bizim həmin zaura WhatsApp-a da göndər. Yox, WhatsApp, elə Instagram-a, həmin kam bu dəqiq Instagram işlə. Həmin zaura Orxan Babazadənin şəkilini çəkirsiniz, sükan arxasında olan şəkilini bizə göndərirsiniz. 3000 manatın 10%-ni verirəm, 300 manatını sizə verəcəm, həmin göndərən adam. Səni sükan arxasında, bax, bugündən sükan arxasında görsələr, 3000 manat cərimə olunursan və bizə verirsən. Razısan şəkilinizdən? Razıyam, bəli. Problem yoxdur. Xahiş edərdim, həmin zaura Orxan Babazadənin şəkilini yerləşdirirsiniz. Orxan Babazadə sükan arxasına əyləşsin bugündən etibarən. Biz deyirik ki, əyləşməsin. Əgər əyləşsə, 3000 manat cərimə olunacaq. Onu artıq proqramımızın sonunda biz biləcəyik.